3+3 formatında Azərbaycan, Ermənistan, Rusiya, Türkiyə və İranın Xarici İşlər Nazirlərinin ikinci iclası sabah Tehranda keçiriləcək. Bu barədə İran mətbuatı məlumat yayıb. Bildirilib ki, Xarici İşlər Nazirləri səviyyəsində təşkil ediləcək iclasda Cənubi Qafqaz üzrə məsələlərin araşdırılması, regional əməkdaşlığın inkişaf etdirilməsi müzakirə olunacaq. 3+3 formatında keçirilən iclasın əsas məqsədlərindən biri region problemlərinin, regiondan kənar ölkələrin iştirak olmadan və bölgə ölkələrinin iştirakı ilə həll olunması, Azərbaycan və Ermənistan arasında sülh danışıqlarının həyata keçirilməsini xüsusi qeyd etmək olar. Xatırladaq ki, 3+3 formatında ilk iclas ötən il Gürcüstanın iştirakı olmadan Xarici İşlər Nazirlərinin müavinləri səviyyəsində Moskvada keçirilib.